Hər vaxtınız xeyirli olsun əziz tamaşaçılarımız. Azərbaycan televiziyasını izləyən dəyərli tamaşaçılarımız. Günə davam deyib evinizin qonağıyıq və əmkarı Nübar Əbil ilə bərabər qarşınızdayıq. Bugün dəvət etdiyimiz qonaqlarımızla da çox maraqlı söhbətimiz olacaq. 28 Mart 2024-cü il tarixindəyik sizinlə bərabər və əlbəttə ki, yenə də maraqlı mövzularla qarşınızdayıq. Elə deyilmi Nübar? Hər vaxtın xeyir olsun Elnur. Tam da elə olaraq elədir. Səni xoş gördüm. İzləyiciləri də xoş görürük və təbii ki, yenidən qarşınızdayıq. Həftənin dördüncü günündəyik, günə davam deyirik, öyrənməyə davam deyirik, qonaqlara davam deyirik. Əlbəttə ki, qonaqlara davam deyiriksə, mən elə dərhal baxıram həmkarımın gözəl qiyiminə. İrada yenə də iş başındadır. İrada xanım bizim stilistimiz, təşəkkürlər ki, çox gözəl geyindirib, amma ki, yenə də dəvət edəcəyimiz model yerimiz var bizim. İlk qonağımız məhz bizim milli mənəvi dəyərimiz olan Kəlağaydan danışacaq, amma bu dəfə tam fərqli bir yanaşmada. Çünki Kəlağayının o gözəlliyinin hər birini qiyimlərimizdə görmüş olacaq. Ona görə də mən böyük məmnuniyyətlə istərdim ki, Natəvan xanım Əliyevanı dəvət edeyim. Xoş gəlib, səfa gətirmişsiniz. Xoş buyurun, gəlin. Buyurun, Natəvan xanım. Mən deyim sizə, verilişimizin elə qonaqları olur ki, müəyyən zaman keçsə də unudulmurlar. Bax, siz onlardan birisiniz. Çünki çox maraqlı enerjiniz var, çox maraqlı təbəssümünüz var, çox maraqlı energetikanız var və sizin iş gördüyünüz işin özü də bizim beynimizdə həkk olub. Növbəti dəfə sizi burada görmək bizi çox sevindirir. Necəsiniz? Çox sağ olun. Çox şadam sizi görməyə, çox şadam və keçmiş bayramlarınızı sizi təbrik edirəm. Təşəkkür edirik. Artıq iki gündür ki, Novruz bayramı bitib, amma buna baxmayaraq yenə də biz bu əhval ruhiyyədəyik. Sizin geyiminizə baxıram, yenə də Kəlağayı naxışları ilə bəzədilmiş gözəl bir üst geyiminiz var sizin. İndi buna köynə də deyə bilərik, üst geyimi də deyə bilərik. Amma gətirdiyiniz bir çox məqam da var. Ona görə sizi, mənim dəyərli həmkarım Nübarla yola salacaq ki, görək orada hansı sirlər gizlədilib. Buyurun. Xoş gəlmişsiniz bir daha Natəvan xanım. Elnurun da dediyi kimi, buyurun siz keçin bura. Elnurun da dediyi kimi, bugün biz Kəlağayları özündə əks etdirən geyimlərdən danışacaq dəyərli izləyicilərimiz. Mən birinci başlamaq istəyirəm bu tərəfdə olan. Biz buna xalat deyə bilərik də. Xalat, kaftan, nakitka, cürbəcür sözlər ola bilər. Bu tam olaraq nə üzərində istifadə edilə bilər və nəydən hazırlanıb? Bu, sırf ipəkdən hazırlanıb, Kəlağayı öpəklərdən, elə bil, oradan həvəslənib mən bu geyimi eləmişəm və təsəvvür edirəm ki, bunu ax köynə ilə, cinslə, krasovka ilə ya da belə kabluqla, belə maraqlı ayaqqablarla bunu giyinib çıxmaq, gəzmək çox gözəl olardı. Natəvan xanım, ola bilər ki, izləyicilər fikirləşər ki, bu bəlkə də Kəlağayı deyil, sadəcə parçadır. Onu da vurgulayaq ki, bütün geyimlərin üzərində olan Kəlağayı naxışları hər biri təbii Kəlağaydan hazırlanıb. Bəli, bəli. Hamısı ipəkdəndir və o texnologiyanı biz saxlayıb, parçaları düzəldirik örpək formasında və onlardan biz geyim düzəldirik. İpəkdən paltarlar tikmək və yaxud üst geyimləri tikmək bu azı çətinli yaradır. Çünki ipəklə işləmək çox çətindir. Bəli, bəli. Və çünki mən bilirəm ki, bizim bir Azərbaycanımız var idi. Adını çəkməyəcəm, çünki səhv salmış olaram. O ipəkdən Quran kitabı yazmışdı və o ipəyin nə qədər incə olduğunu, nə qədər həssas bir parça olduğunu biz bilirik. Və bilirəm ki, bu tikiliş prosesində də hər hansı bir çətinliklər olur, elə deyilmi? Bəli, bəli. Biz də o prosesləri keçmişik və təcrübə alaraq anladıq ki, ipəyi biz çox üstündə qoyub sırıqlamalıyıq, qalınlaşdırmalıyıq. Ondan sonra belə bu cür geyimləri pencək kimi, jilet kimi və köynək kimi geyimləri tikə bilərik. Bir sual da verim, dərhal Nübarla sizi baş-başa buraxacam. Deyirlər ki, Kəlağayının özünün bir özəlliyi var, ipəyin özəlliyi var ki, məsəl üçün, qış aylarında istiliyi verir, yaz aylarında, yay aylarında bir balca sərinliyi gətirir. Bu geyimlərdə də mi özünü bir uza verir? Bəli, bir də ipəklərin bir dənə hissəsi var ki, onlar malicəvidirlər və əvvəl belə çapıqları, böyük bir yaraları ipək saplarla tikirdilər və tez sağalırdılar onlar. O cür, bunlar çox belə... Bəlkə də təbii hazırlandığına görə. Bədəndə tez sovrulur həmin saplar. Sovrulur, bir də malicəvidirlər, çox maraqlı. Yaxşı, bəs bu geyimləri deyək ki, alıb istifadə edənlər, seçənlər, bunun
təmizlənməsi, yuyulması prosesini də biz söyləyək ki... Quru təmizləməkdir. Ancaq quru, kimyəvi təmizləmə. Bəli, ona görə ki, bu sırf əllə düzəldən bir parçadır. O deyirləri əl əməyi göz nuru. Bəli. Sözün həqiqi mənasında, tam mənasında bu qeymlər hər biri... Sırf əllə düzəldiblər, çəkiblər də, yuyublar da, düzəldiblər. Deməli, mənə gəlir ki, indi mən yenə də yaxınlaşıram. Hər nübarla sizi baş-başa bıraxıram, amma deyirlər maraq vardır. Natəvan xanımın qeymlərində bunun bəylər üçün olanı da var. Çox gözəl görünür. Mən çox istəyərdim ki, bizim bəylərimiz, gəlinlərimiz toylarında həmin o pencəklərdən istifadə etsinlər. Bizim, çünki bizimdir, millidir, həm milli... İnşallah bu yaxınlarda gəlin olanlardan görə bunu. Və xüsusilə deyim sizə, ölçü baxımına baxıram ki, bir balca ölçülər elə bir böyükdür. Yəni, buna da bir aydınlıq gətirməyinizi istəyərdim. Mütləq gətirəcəm, ona görə ki, bugünkü gündə oversize çox trenddədir. Və mən baxmayaraq ki, milliyə aid əşyalar eləyirəm, o trendləri də yaddan çıxartmıram. Yəni, mütəmadə olaraq ona toxunursunuz ki, dəbnədir. Dəbnən. Misal üçün, sizin hal-hazırda əyninizdə olan köynək daha çox retrodur. Bəli. Daha çox keçmişi özündə yansıdır. Amma bu oversize geyimlər isə bugünün... Zəhmət olmasın, mikrofona toxunmadan, gəlin bir buna baxaq görək, üzərinizdə necə qalır? Və hal-hazırda mən istəyərdim ki, belə bir keçəsiniz buradan, bir göstərəsiniz. Görə doğrudan da bunun qalışı, forması, rahatçılığı var. Süper. Mən bir dizayner olaraq çox bəyəndirəm. Rənglər mənim üzərimdə qarışıqdır. Çünki artıq 3 rəng var. Bunu ağ köynəklə, ağ qısa qollu, yumru boğazlı köynəklə çox gözəl görünür. 3 rəng? 3. Yəni, şalvarı saymadım. Yəni, mən ayaqqabıya da baxdım, dırnağa da baxdım. 4, 5. Maşallah, bugün alayban rəngdəyik. Amma bizim milli geyimlərimizdə bu cür rənglər istifadə olunurdu. Və daha çox rənglər istifadə olunurdu. Ona görə bizdə daha çox rənglər... Mən vurgulamaq istəyirəm. Həm bunun, həm də bunun, endo zəhmət olması tuta bilərsən, içini. Çünki Natəvan xanım dedi ki, mən geyimlərin iç hissəsinə də çox önəm verirəm. Bəli. Bəzən hətta ilə xanımlar olur ki, deyir ki, bunu çevirib də geyinmək olar. Çünki orada eləsi var. Aa, var, onu da baxarıq. İkili, gəlin o köynəyi təqdim edək, narahat olmayın Natəvan xanım. Tam ipəkdir. Tam ipəkdir, nə demək istəyirdim ki, bunların rəngləri də cürbəcür olur və kişilər üçün də biz hazırlayırıq köynəkləri. Kişilər daha çox milli bayramlar günündə mi istifadə edirlər, yoxsa adi günlərdə də geyinir? Adi günlərdə də istifadə edirlər, peşəsinə baxır və zövqünə baxır. Xaricilər çox bəyənirlər, çox xoş duyurlar, geyinirlər və yəni yayda bunu geyinsən, necə sərin olar insana? Hədə bilirəm də, yəni bu ipəyin kətana oxşarlığı varmı? Yox. Kətan bir balaca hamı yay fəslində geyinir ki, rahatlığı gətirsin. Kətan bax budur. Buna oxşur. Kətan budur. Amma bu ipəkdir. Bu ipək. Bunları qarşıdırmışam. Arxa hissəsi kətandır, bu tərəfi ipəkdir. Bəs nə demirsiniz onu? Biz onu deyin ki, kətanla ipəyin qarışığından hazırlanır. Bəli, və kətanla ipəyin və pambıqla ipəyin qarışığını eləyirik. Mən bir siz nəyə sevinirəm? Baxın, indi mən burada görürəm qimləri. Orada bir söz məni o qədər qururlandırır. Made in Azərbaycan. Yəni, Azərbaycan adı altında ərsəyə gətirilmiş bizim vətəndaşlarımızın dünyaya təqdim etdiyi bu gözəl naxışlara görə minnətdaram sizə ki, Made in Azərbaycan biz deyirik və əlbəttə ki, Azərbaycanın uğurları da boldur. Elə ən birinci məqsədimiz odur. Dünyada göstərək və tanış edək. Məqsədimiz odur, inamımız odur, amma gəlin digər məsələyə də toxunaq ki, burada qalağayı ön plandadır, Natəvan xanım. Bir də bizim araqçınımız var, kişi papaqları var, milli papaqlar. Onlar da istifadə olunabilir mi? Onlar da istifadə olunur və bütün kolleksiyalarımda var. Sadəcə bugün sizə təzə kolleksiyamı kəlağaylardan, sırf kəlağaylardan gətirmişəm. Amma gələn dəfədə çağırsaz, o birisi kolleksiyalarımı da gətirəm. Çağırsaz nədir? Bizim hər zaman istedadlı insanlar üçün qapılarımız açıqdır. Çox sağ olun. Günə davam özünü tapan insanlar üçün hər zaman açıqdır qapıları və buyurub gələ bilərsiniz. Xüsusilə, bax Nübar, çox maraqlı bir məqama toxundu. Biz bilirik ki, milli geyimlərimizdə ayaqqabıların da xüsusi bir önəmi var. Onların formalarının və yaxud naxışlarının indi ayaqqablarımızın üzərində olmağı. Yəni, bir çox dünyanın ölkələrini gəzəndə görürük ki, o xalqlara məxsus olan naxışlarla ayaqqablar bəzədilir və dərhal diqqət cəlb edir. Bizdə varmı belə bir...
Var, sözsüz. Mən düzdü ayakkabıyla məşğul olmuram, amma kolleksiyalarda necə istifadə edirəm? Bizim corablarımız var, onlara kabluk geyindirirəm və o corablarla bıraxıram podiumu. Hə, coraplar görünür. Çox gözəl görsənir o milli geyimlərlə, corablarla, çox stilistik belə, çox gözəl görsənir. Gəl o corablardan birini əldə edeyim. Çox gözəldir, həqiqətən rəngli coraplar çox gözəldir. Buna diqqət çəkmək istəyirəm bu jiletə, çünki bu tam olaraq müasir və az yaşlıların da istifadə edə biləcəyi bir geyim tərzidir. Daha çox yeniyetmələr. Bugün çox trenddir, çox gözəl. Yəni, buradakı geyimlər hər yaş kateqoriyasına uyğundur, onu vurgulamaq istəyirdim. Və kəlağaylara diqqət çəkmək istəyirəm. Elnur, bu kəlağayları da Natəvan xanım özü dizayn edir. Bax, görəcəksən niyə? Çünki içindəki eskizlərə bax, fərqlidir. Bildiyimiz standart kəlağaydan fərqlidir. Güneş var. Güneş var, güneş ətrafında yarpaqlardır. Orada sırf hərfimi qoymuşam. Hətta N hərfi də var. N hərfi var. N hərfi elədir. Natəvan xanımın hərfi. Amma işarə kimi görünür fikirdir. Hə, işarə kimi görünür. Logo. Logo kimi. Hə, logo kimi görsənir. Ondan da güneş kimi çəkmişik və buralara. Ümumiyyətlə kəlağayının... E hərfi də yaxşı logoya oxşayır, ha. E hərfi də yaxşı logoya. Ümumiyyətlə kəlağayının məqsədi, məramı odur ki, o dünyanı, günəşi, insanlığı tərənnüm edir özündə. Görün, necə gözəl bizim baş örtülərimiz var. Və bunu dərhal belə... Mən sizə bir sual verim də, Natəvan xanım. Çünki nə qədər ki yanımızdasınızsa, dərhal o sualları da təqdim edəyək. Bunların yaş kateqoriyası, bax, bu qiyimlərdən istifadə edən yaş kateqoriyasını nəzərə saxlayırsınızmı? Yoxsa istənilən yaş... Əslində saxlamıram, ona görə ki, bizim qadınlarımızın yaşı yoxdur. Hamı gözəldirlər, hamı energiyası çox gözəldir və məncə... Mən bəylərdən danışırdım ona görə. Mən məndən danışırsınız. Nə geyinsələr belə çox gözəldirlər və həmişə cavan qalırlar. Mən deyim sizə ki, bu xüsusilə bu kəlağayların rənglərini də taxanda insanın baxış tərəfi də dəyişir. İstərsəm, insanın simasında da bir dəyişikliklər olur. Və hal-hazırda yenə də bax, bu müasir çalanlar, bağlantılar, toxunuşlar bunu daha da gözəl göstərir. Nə gözəldir. Yeni kolleksiya gəlibsə, gəlin növbəti o kolleksiyalarımızı da təqdim edək ki, hamısını heç olmasa tamaşaçılarımız görmüş olsunlar. Köynəklərimiz, çox gözəl köynəklərimiz. Səhər bu ətraflı danışmışdıq ki, milli geyimlərə oxşur. Bəli, mən bu köynəyin, bu likalını milli köynəklərimizdən götürüb müasirləşdirmişəm və siz onu görə bilərsiniz. Qolun altına baxın, necə eləmişəm. Sırf milliliyə aiddir və keçmiş likallarımız bu cür olubdur. Deməli, tamaşaçılar köynə bilərlər ki, görəsən, bu köynək insan giyinəndə, eynində necə qalır? Ona görə Natəvan xanım, gəlin, bir balaca önə gəlin, çünki eyni geyimin tam başqa bir rəngi Natəvan xanımın hal-hazırda üzərindədir. Bax, bu cür də kürək hissəsində də xüsusi naxışlar var. Bəli, bizim milli geyimlərimizdə bu detallar çox idi. Üst geyimi və qabaq hissələrimiz bir parçadan eləyirdilər. İçi və arxa hissəsi ayrı parçadan düzəlirdilər. Ondan da mən həvəslənib bu müasir köynəkləri eyni cürə elədim. Mən xüsusilə bu işlə və bu kimi işlərlə məşğul olan insanlara həddindən artıq çox böyük sevgi və hörmət bəsləyirəm. Çünki gəlməkdə olan yeni nəsil o qədər sürətlə dünyada baş verən hadisələri, yeniliklərə qəbul edir ki və o yeni nəsilin unutmaması üçün bu addımlar təqdirə layiq addımlardır. Amma bu addımlardan ziyadə bizim unutduğumuz, yadımıza düşməyən hər hansı bir ornamentləri, simvolları daşımaq fikriniz varmı? Yeni olaraq ideyalar varmı? Mütləq, mütləq. Bu mənim demək olar ki, ən vacib və mənim məqsədlərimdən biridir. Mütləq ki, ornamentlərdir, parçalardır, onların istifadə eləməyini mən istəyirəm bugünkü gündə müasirləşdirmək və bizim uşaqlarımıza, nəticələrimizə göstərmək ki, biz kimi və bizim köklərimiz nə qədər də zəngindir, varlıdır. Yəni, son dönəmlərdə, ümumiyyətlə, bax, bu milli mənəvi dəyərlərimizə söykənməyi özümüzün qarşısına bir məqsəd kimi qoymuşuz. Və Azərbaycan televiziyası da bax, bu məqsədlə irəliyir, çünki əslində biz layihəmiz var. Burada baş vermiş hadisələr, milli mənəvi dəyərlər, adət-ənənələr, unudulmaqda olan adət-ənənələrlə bərabər, həmçinin
kişinin orada o aktörlerimizin üzerinde olan giyimlerimizin her birine xüsusi bir dikkat edilir. Çünkü onların renkleri olsun, renk çalaları olsun, hadiselerin içinde baş vermiş giyimlerdeki renkler de böyle bir məna kəsb edir. Yani ki, mesela çünkü qara renk giyinirse demek ki hansı bir hadise baş verir. Ya da orada bizim buraxılışlarımız indi göz önüne gelir ki hanımlarımız çay qırağında əyləşəndə onların baş örtükləri olur. Yani bunların her birine ayrı halde dikkat yetirilir. Bəli. Bu da bizim milli kimliğimizin daha güçlendirir bizi millet kimi. Daha güclü oluruq və dünyada bizi daha tanıyırlar və hörmət edirlər. Belə xariciler gəlirlər bizim galeriyalarımıza, showroomuma. Bunları görəndə bayılırlar. Mən bir şey deyim sizə. Deməli bu Kəlağayıdan danışırıq. Hal-hazırda bizim layihə rəhbərimiz Nazilə xanım da xüsusilə vurğuladı ki, Kəlağayının ən önəmli məqamlarından biri oydu ki, əgər o zamanlarda hər hansı bir mübahisə baş verərdisə, bir xanım Kəlağayısını ortaya atardı. Həmin anda baş vermiş münaqişə, hadisə sonlanardı. Hətta bu filmlərimizdə də zənnimcə özünü göstərir. Var belə bir fragment, amma xatırlaya bilmədim. Məncə hansısa filmimizdə də var belə bir epizod. Ola bilər, amma ki doğrudan da bax, bu məqamların hər biri unudulmaqdadır. Amma əslində bizdə var. Var. Sözün həqiqi mənasında əslində bizdə var. Bəli, var. İndi biz bu geyimdən də danışdıq. Mənə maraqlı gələn bilsiniz nə idi? O dediniz, o biri tərəfində çevirirsiniz. İki tərəfli olan geyimi istəyirəm təqdim edək. Görə bu iki tərəfli geyim dedikdə bu necə ərsəyə gəlir? Buyurun. Burada məqsəd nədir? Bu overlock istifadə olunmamış, tikişlərimiz görsənmir və onu siz rahat çöndərib, sadəcə etiketimi çıxardım, rahat geyinə bilərsiniz. Görürsünüz? Ha, başa çevirib. Düşdüm, başa düşdüm. O qədər içi gözəl tikilibdi, o qədər el işləri gözəl tikilibdi ki, bu cür bunu çöndərib geyinə bilərsiniz. İndi belə işləməli, sırıqlı, işləməli geyimlər də dəbdə olduğuna görə çox rahatlıqla hər iki formasını, hər iki üzünü istifadə etmək mümkündür. Deməli, mən də gödəkçi alanda bir şey lazım. İki tərəfli gödəkçələr olur. Onlara daha çox üstünlük verirəm ki, yəni bir dənəsini alıram, lazım olanda obsüzünü çevirirəm, lazım olanda bu obsüzünü... Elnur, yaxşı bir sual verim. Elə olanda tutalım, mən sənə sual verirəm ki, ay Elnur, nə gözəldir, bunu hardan almışsan? Mən də deyirəm ki, bax, bunu aldığım yerdən, içini göstərirəm, deyirəm, bax, bunu aldığım yerdən, bu tərəfini də həmin yerdən almışam, bərabər almışam. Bunun da rəngləri çox gözəldir. Natan baxam, o qədər sizinlə danışa bilərik, amma ki, vaxt vədə yetişir ki, sizinlə yenə də zamanında, vaxtında sağollaşaq ki, növbəti görüşümüz daha da maraqlı olsun. İnşallah. Amma növbəti görüşlərimizə aksesuarlar və yaxud ayaqqabılar, ayaqqabıların üzərindəki o naxışlar, nələr istəyirsinizsə gətirərsiniz, yenə də tamaşaçılarla görüşək. Gətirəcəm bura. Xoş oldu sizi görmək. Çox sağ olun, gəldiyiniz üçün. Fikirlərinizi bizimlə həm də gələcək nəsillərlə, xüsusilə izləyicilərlə paylaşdığınız üçün minnətdarıq. Çox sağ olun. Minnətdarıq. Natavan xanım Əliyeva ilə görüşdük, söhbət elədik və milli mənəvi dəyərlərimizə toxunduq. Kəlağaydan danışdıq. Kəlağaydan hazırlanmış geyimlərimizi sizə təqdim etmiş olduq. Uğurları bol olsun deyirik. Amma sizin diqqətiniz günə davamda olsun. Bəli, çünki siz günə davamı bizim Ev Mebel şəhərinin sponsorluğu ilə izləyirsiniz. Yenidən hər vaxtınız xeyirli olsun. Yeni qoşulan tamaşaçılarımız, yenidən hər birinizi salamlayırıq və yeni qoşulan tamaşaçılarımızın diqqəti günə davamda olsun. Çünki Azərbaycan televiziyasının efirində günə davam deyib gəlmişik, elə deyilmi? Bəli, və bir-birinə maraqlı mövzularla qarşınızda olacağıq. Qeyd etdiyimiz kimi 492 16 83 telefon nömrələri sizin ixtiyarınızdadır və əgər saçınızla bağlı hər hansı bir narahatlığınız, probleminiz varsa, bizimlə əlaqə yarada bilərsiniz məhz bu nömrələrdən, amma İrəliyən dəqiqələrdə. Qonağımız olacaq və bu mövzu ətrafında da öz fikirlərini bildirəcək. O ki, qaldı əslində biz layihəsinə. Çünki bayaq gəlmiş olan modelyerimizlə əslində biz layihəsindən danışdıq və bilirsiniz ki, artıq Ramazan ayının günlərini yaşayırıq və bu 11 ayın sultanı olan Ramazan ayının gəlişi ilə bağlı əslində biz layihəsi də yeni buraxılışlarla sizin qarşınızda olur. Bu milli mənəvi dəyərlərlə bərabər həmçinin sizin həyatınıza təsir, müsbət təsir göstərəcək məqamları əslində biz layihəsindən duymuş olursunuz. Ona görə də vaxt vədə yetişib ki, hal-hazırda əslində biz layihəsinin yeni buraxılışını sizə təqdim edək.
aparacağım. Sana dedim gelme de. Gidim özüm axıntla daşaram. Ne lazımsa da eləyərəm de. Hay oğul. Sen hakkın ayrı, benim hakkım ayrı. Sabah bir gün dünyadan köçəndən sonra hakkı sayım düz gelsin. Ay ana, dediğinden dönmürsən de. Atan rəhmətli həmişə deyərdi ki, hər işin gərək düz olsun. Olma, iş fənadır. Mənim də gərək fitrəm yerinə yetə. Salam, Aymin ağa bacı. Hoş gördük. Əleyküm salam. Həmişə ayaq üstə. Tələsdirmə oğul, qoy yavaş-yavaş yerisin. Sağlamlıq vəfa eləməyəndə gərək gücə salmayasan. Düz buyursa Lətif baba. Amma mən tələsdirmirəm, özü tələsir. Öz ətliyi tutub. Rəhmətli atam dünyasını dəyişəndən sonra ayrı bir narahatlıq var. Allah rəhmət eləsin. Əməli salih kişiydi. Kesənləriniz, kösənləriniz rəhmətlik. Nə olub ay Minaya bacı? Hara tələsirsən belə? Axundun ziyarətinə getmişdim. Kişi dünyasını dəyişəndən sonra zəiflədim, xəstələndim. İndi Ramazandır, orucum da qəzaya düşür. Dedim, gedim bir axundu görüm. Yaxşı elədim. Elə mən də axundun yanına gedirəm. Ay oğul, yerindədir mi? Həyətdə idi, iş gördü elə. Biz orada qarşılaşdıq. Di salamat yedin, yolunuzdan saxlamayayım. Sağ ol. Xudafiz. Xudafiz. Sağ ol. Hoş gördük Latif kişi. Maşallah ayak üstündəsən. Ha, hoş gün görəsən. Ayak üstündə olmağına ayak üstündəyəm. Amma ayaklarım heç sözümə baxmır. Ha, cavanlıqda qızıl quş da, yaşlılıqda sürün gəz deyib atalar. Allahın təqdiri budur. Ha, elədir axundu, elədir. Xeyr ola belə. Addım addım çəlinə güc verib hara gedirsən? Elə sənin yanıma gəlirdim. Gəldim ki, istişarə edək. Buyur, Lətif kişi. Ramazan başlayandan səhhətim imkan vermir ki, düz əməlli oruç tutam. Qəza qəza üstə gəlir. Gəldim sənin yanıma, fitrə haqda danışaq. Lətif kişi, sən də yaxşı bilirsən ki, fitrə füqaraya verilir. Ən azı bir gün onun qarnını doyduracaq qədər olmalıdır. Mənim 7 günlük qəzam var. Deməli, 7 könlü xoş eləməliyəm, eləmi, hə? Elədir, Lətif kişi. Əgər səhhətin imkan vermirsə, oğuldan, uşaqdan birinə buyurun, sizin fitrəniz sizin yerinizə yerinə yetirsin. Ay Allah, sənin köməyin olsun. Mən bir arşın yol alana qədər gün batar. Deyirəm, elə gedim, nəvəmi buyurum? Allah nəticə, kötücə qismət eləsin. Xoş getdin. Ramazan ayında tutulan orucun bərəkəti daha üstün hesab olunur. İslamın gözəlliyi ondadır ki, oruç tutmayanların əli ilə də insanlara yaxşılıq eləməyi buyurur. Yəni, bu bölüm doğrudan da sözünəsi mənasında beynimizdə olan bir çox sualların cavabı idi və bunu mütəmadi olaraq bu günlər ərzində təqdim etməliyik, çünki tamaşaçılarımız görsünlər. Çünki bu fitrədir, zəkatdır. Əgər mən oruç tuta bilmirəmsə, bunun qəzası varsa, nə etməliyəm, necə etməliyəm? Bax, bütün bu sualların cavabını bu bölümdə çox rahat bir şəkildə duymuş olduq. Əslində o fitr, zəkat deyirik, o özü belə bir kasıbı, imkansızı incitmədən, o etik normaları tapdalamadan ona kömək etmək məqsədli bir bayram zəkatıdır, bayram fitrəsidir ki, yəni sən çıxardırsan, verirsən. Düşünürəm ki, etik normalar həyatımızın hər yerində
istər şəxsi, istər iş həyatımız, kariyeramız, qonşularımızla, qohumlarımızla, hətta yolda bir dəfə belə rastladığımız insanlarla çox önəmlidir texnologiya. Yəni müasirlik dövrünü yaşayırıq və müasirliyə getdiyimiz halda bir çox qaydalar var ki, biz bunları düşünmədən edirik, amma etik baxımından bunların yanlış olduğunun fərqinə varırıq. Bəli. Məsəl üçün mobil telefonlara bizim marağımız o qədər çoxdur. Yəni həyatımızı artıq mobil telefonsuz təsəvvür edə bilmirik. Ən azı uzaq başı bir 4 dəqiqə, 5 dəqiqə biz mobil telefonu kənara qoyuruq, sonra dərhal axtarırıq. Bəzən elə məqam olur ki, əlimizdə mobil telefon ola-ola biz mobil telefonumuzu axtarırıq. Amma Elnur, gəl etiraf edək ki, elə məqamlar var ki, elə mühit var ki, orada çox səssiz mühitdir və yaxud da söhbətin çox olduğu, bol olduğu bir mühitdir. Kimsə telefonu əlinə alıb orada yüksək səslə danışanda və yaxud da davamlı telefonda nəyəsə baxıb öz-özünə gülümsəyəndə, kədərlənəndə bu da etik normaları tapdalamaq deməkdir. Rəqəmsal etik qaydalardan danışacağıq və Etik Akademiyası rəhbəri çox dəyərli, çox əziz Günel xanım İbrahim hal-hazırda bizimlə bərabərdir. Günel xanım, xoş gördük. Salam, xoş gördük. O ki var, sizin adınızı çəkdik, sizdən danışdıq. Bundan öncəki verilişlərdə də o ki var, sizdən danışdıq. Hər zaman ən maraqlı məqamlarda siz bizim yadımıza düşürsünüz və bugün də bu mövzu bizi çox narahat elədi. Rəqəmsal etik qaydalar. Çünki bu mobil telefonlardan başladıq söhbətlərimizə. Mən istəyirəm siz tamaşaçıları salamlayasınız və bir balaca bu barədə danışın, amma tamaşaçılarımız həm də şəhərdə keçirilən sorğunu da dinləmiş olacaqlar. Buyurun. Təşəkkür edirəm diqqətinizə görə. Rəqəmsal etikin ən aktual mövzularımızdandır. Həm böyüklərə, kiçiklərə və gənclərə aid olan mövzudur. Çox sevindim ki, bugün bu mövzu barədə danışacağıq. Sorğunu mən də gözləyirəm. O zaman gəlin sorğunu izləyək, ondan sonra söhbətimizə başlayaq. Zamanada heç kim telefonsuz bacara bilmir, ancaq mən fikirləşirəm ki, telefon uşaqların istifadəsi çox az vaxt itirməlidirlər telefona. Nəyə görə ki, indiki zamanada hamısının göz problemi, bel problemləri hamısı telefondan çıxır. Ancaq vaxt deyişir, bütün məlumatı telefon köməyi ilə tapmaq olur. Ancaq mən özüm çalışıram ki, çox az istifadə edim. Mən özüm istifadəsini çox istifadə edirəm telefonla. Yenilənmə gedir də, yəni hər bir yeni məlumatla məlumatlanırıq. Yəni sosial şəbəkə kimi hər bir gəncə lazımdır, amma ən çox gənclərdə yox, uşaqlarda daha çox ünsiyyət pisdir. Uşaqlarda diqqətsizlik formalaşır. Yəni uşağa bir söz deyirsən eşitmir. Yəni fikir ancaq telefonda olur. Gənclərə mən çox müsbət baxıram. Yəni istifadəsi çox qəşəngdir. Yəni yeniləşmə bizim vaxtımıza da, yəni biz özümüzdə. Mən çox istifadə edirəm. Belə demək olar ki, telefonda keçir günüm. Gündə təxminən bir 6-7 saat telefondan istifadə edirəm. Xaricilərlə ünsiyyət qururam. Yəni dilimi inkişaf elətdirirəm. Bir növ xarici təfəkkürü öyrənirəm. Xarici düşüncəni, onlarla ünsiyyətdə oluram. Əslində çox oturmuram, yəni kim üçün nə qədər də, 4 saat haradasa məndə telefon götürür. Amma indiki zamanədə biz və işləyirik, bütün bizim danışdıqlarımız həmişə telefonda olur da, yəni bütün problemlərimizi telefonla da həll eləyirik. Gün ərzində lazım olduğu qədər, yəni informasiya almağa nə qədər vaxt olur, bilirsiniz, informasiyalar yenilənir. Mənə lazım olan məlumatları oxumaq üçün. Yəqin ki, 2 saata yaxın vaxt sərf eləyirəm. Şəxsimə faydalı olan sosial medianı lazımlı mənbə kimi istifadə eləsinlər, yararsız məlumatlar toplusu olaraq yox. Gün ərzində deyərdim ki, saat yarım, maksimum 2 saat. Sosiallaşmaqda heç bir problem yaratmır, çünki əgər insan özü tənzimləyə bilirsə bunu, əgər tənzimləyə bilməsək də o xatırladan xüsusi proqramlar olur da telefonda, ondan istifadə eləsək, bu heç bir sosiallığa mənfi cəhət təsir göstərə bilməz. Günün ərzində demək olar ki, günümün yarısını telefondan istifadə edirəm ki, məncə bu da artıq dünyamızın demək olar ki, elektronlaşması ilə əlaqəlidir, yəni hər şeyin telefonla, kompüterlə olması ilə əlaqəlidir. Əlbəttə ki, bu ünsiyyətdə problem yaradır, insanlarla sosiallaşmada ünsiyyətdə problemlər yaradır. Amma dövr bunu tələb eləyir, nə edə bilərik? Deməli, bax beləcə, bu sorğunu təqdim etdi. Bu sorğunu izləyirik. Təbii ki, dinləyə-dinləyə biz də öz aramızda müzakirə edirdik. Çünki bəzi fikirlərlə razılaşmadıq. Amma sonuncu xanımın belə bir müraciəti var idi ki, bu artıq zamana gəlib, o vaxta gəlib çatdı, nə edə bilərik? Günel xanım, nə edə bilərik? Mədəni qalmaq heç bir vəziyyətə bağlı olmamalıdır.
insan mədənidirsə, o bütün vəziyyətlərdə, bütün yeniliklərdə hər zaman öz mədəniyyətini saxlayacaq. Birincisi, telefon ünsiyyət mədəniyyətidir. Təməli dinləmək bacarığıdır. Yəni, ünsiyyət ədəbindən danışırıqsa, ünsiyyət vasitələrinin hər hansı bir növündən, canlı, onlayn, telefon vasitəsilə, biz paralel olaraq dinləmə mədəniyyətindən də danışmalıyıq. Çünki onun əsası dinləmək qabiliyyətidir. Əgər telefon mənim əlimdə başqasını dinləmirəm, mesajını verirsə, təbii ki, bu mədəniyyətsizlikdir. Gülün xanım, hələ hətta belə bir fikir səsləndirənlər də var. Hə, mən səni eşidirəm, danış-danış dinləyirəm. Doğrudur. Sözünüzü bu bağlılıqdır və həmin insana təbii ki, bu deməkdir ki, başqa həyatda heç bir şey maraqlı deyil. Tam fokuslanıb telefondakı olan internet, rəqəmsal dünyaya, həyata bağlılığı azalan insanlar rəqəmsal dünyada onlayn məsələlərdə çox var olurlar. Bu da acınacaqlı hala gətirib çıxardır. İlk öncə gəlin ayıraq, işgüzar dünyanın rəqəmsalı və həyatdakı. Bəli. Həyatdan daha çox danışdılar. Təbii ki, doğrudur, uşaqların əli telefona çatmamalıdır. Elnur müəllim, siz də bayaq çox doğru vurguladınız ki, bu uşaqların əlinə telefonu verən də valideynlərdir təbii Bəli. Ki. Bəli. Doğrudur və onun da müəyyən bir saatları var istifadə etməyin. İki böyük bir insan, mən hətta restoranlarda, kafelərdə çox görürəm. Böyük dostlardır, görüşürlər müəyyən bir saatlarda, amma hamısının əlində telefon Bəli. Və telefon masanın üstündədir. Birinci, bu qeyri-gigiyenikdir, bu bir, yemək yediyin zaman əlin telefonda, çünki əlinizi yusanız da telefonu yumursunuz. Bu nöqtəyə nəzərdən gigiyenanı pozuruq. İkinci bir hal odur ki, təbii ki, diqqəti pozuruq, dinləmə mədəniyyətini yox edirik. Və dinləmə mədəniyyəti olmayan insanla ünsiyyət qurmaq mümkün deyil. Buna görə də telefonlar çox önəmli. Evdə naxoş bir insan yoxdursa, çox təcili bir zəngi gözləmirsinizsə, çantaya qoya bilərik. Bir saat ərzində təbii ki, dünya məsələsi çiyinimizdə deyilsə. Digər məsələyə nəzər salaq ki, telefon ünsiyyət aramızdakı insanlar arasındakı ünsiyyəti yox dərəcəsinə artıq aparır. İndi misal çəkəcəm, necə tutalım? Bir bayramdır, hamı əyləşib masada, bir süfrə arxasında və orada o masada əyləşənlərdən azı üçü götürüb o masanı çəkəcək. Bu da etik deyil. Yediyini, içdiyini çəkib paylaşmaq nə dərəcədə etikdir? Buna toxunaq. Digər məsələ, çəkməkdən, paylaşmaqdan və yaxud da mesajlaşmaqdan ziyadə insanlar arasında bir masada ünsiyyət belə qala bilmir. Xüsusilə vurğulayım ki, Günəxə, mən də əlavə eləyim ki, ümumilikdə siz rahat öz fikirlərinizi bildirəsiniz ki, ailə problemlərinə də gətirib çıxardır. Bəli, doğrudur. Buyurun. Doğrudur. Bunu mən qaydıram birinci cümləmə. Telefon və yaxud da vasitələr bizim kim olduğumuzu nə dəyişdirir? Nə də çox təsir edir. Bu çox yanlış fikirdir ki, internet dünyamıza gəldi, telefonlar gəldi və bizim gənclik və yaxud da məni mədəniyyətsiz etmək məcburiyyəti etdi. Əslində, hər şey insanın əlindədir və vasitə ilə davranma qaydası sənin mədəniyyətinə bağlıdır. Sadəcə telefonlar artıq mədəniyyətsiz və ədəbsiz insanı bir anda üzə çıxartmağa kömək eləyir. Yenə deyirəm, telefon istifadə qaydalarında qarşı insana hörmət üçün çox vacib zəng gəlirsə, üzr istəyərək, mən telefonu masanın üzərinə qoyacağım. Narahat etmirəm ki, sizi səviyyəsində telefon masa üzərində qoyulmalıdır. Telefonla danışılırıqsa, əvvəlcədən üzr istəyirik ki, bu zəng vacibdir. Hamını narahat elədi çünki. Bu zəngin narahatçılığına görə üzr istəyirəm, icazə verin, mən məkanı tərk edim, çöldə danışım gəlim. Masa arxasında telefon söhbəti, iş dünyası, ailə məsələlərini danışmaq olmaz. O ki, qaldı yemək çəkmək məsələsinə, təbii ki, mən də buna çox yaxşı baxmıram. Mən deyəndə etikanın adından danışıram. Etiketin və etikanın heç bir qanununda göstəriş, yediyi, neçiyə aldığımı, Bəli. Harada yediyimi göstərmək deyil. Əgər bu bloger deyilsə, indi biz peşəyə ayırırıq bunu. Xüsusi peşə blogerləri var ki, tanıtımla məşğuldurlar. Bu işdir, buna aid deyil. Ona görə mən dedim ki, ayırmalıyıq iş dünyasından həyatı. Amma bir məqam var ki, Günay xanım, indi Ramazan ayını yaşayırıq. Yəni, Nübarın dediyi bu məqamlarda o həssas anları, həssas məqamları biz yadımızda saxlamalıyıq. Milli etiket, dini etiket, qlobal etiket, bunlar hamısı vahid yaşayanda və bizim kimi ölkədə bu çox gözəl yaşayanılır, tolerant bir ölkəyi, bütün dinlərin, bütün gözəl adətlərin sülh şəklində var olduğu bir Azərbaycandayıq. Bəli. Düşünürəm ki, yüksək ali insan, oxunmuş, savadlı insan bütün bunları nəzərə alaraq öz blogunu, öz sosial şəbəkədə özünü ifadə edə bilir. Bəli. Amma digər tərəfə bir nəzər salaq Günel xanım, bu təkcə bizim ünsiyyətimizi yox, həm də bizim özümüzə olan öz güvənimizi, inamımızı da məhv edir telefonlar. Deyəcəm indi necə? Xüsusi filtrlər vasitəsilə.
Hətta insanlar var ki, filtrsiz şəkil çəkdirmir. Doğrudur. Bu, yəni, hamımızın ətrafında belə insanlar var. Bundan narahat olan, yox, yox, mən filtrsiz çəkdirmirəm. Nə var, sən özün istifadə edirsən ondan? Mən hər hansı bir göz, qaş, makyaj filtrinə istifadə etmirəm. Bəs siz istifadə edirsiniz? İstifadə edirəm, əlbəttə ki. Bu hansı məqamda istifadə olunur? Sosial şəbəkələrdə əgər peşəkar bir... Bu bir sizə nəyə bənzir? Peşəkar fotoqraf, videoqraf sizi işləyir. Bəli. Və onun təbii ki, rəngini açır, düzəldir. Daha keyfiyyətli. Çünki bizim də şəkilimizi çəkəndə, Günə xanım, istərsəməz orada saçın formasıdır. Doğrudur, düzəldir. Amma kiprik düzəltmirlər. Ki, insanı tanınma sala salır. Mən adamı görəndə tanımıram ki, həmin adam ola bilər. Lakin müəyyən bir kosmetikaya bənzər. Ona görə biz kosmetika çəkirik. Təbii filtrlərdən biridir bizim kosmetik insülərinin istifadəmizdir. Əgər no filtr deyiriksə, gəlin hamımız kosmetikasız gəzək. Onun qırıb bu məsələləri çox dərinliyə girmədən, amma onu da abartmadan, böyük, elə bir ki, çox qabarıq bir makyaj sürtən bir insanı biz necə qəribə baxarıq, üzünü yusa tanımarıq. Filtr də o xarakteri daşıyır. Yəni, söhbət əslində... Heç nə dəyişməyib. İnsanlar eyni insanlardır. Kiminsə əlində bir ton tonalini krem var, kiminsə əlində çox yaxşı filtrlər var. Biz əslində rəqəmsal etiket qaydalarından danışırıq, amma rəqəmsal etiket qaydaları demək ki, gəlin, işgüzar etiketdən mən çox istəyirəm burada da mesajlarımı verim. Çünki telefon yalnız hamının əlindədir və iş dünyasında 8 saatı bizi nə qədər narahat edə bilir. Məsələn, 3 zildən sonra zəngi davam etməzlər. Mən sizə zəng vururam. 3 zildən sonra siz götürmüşsünüzsə, mən 4-cü zilə qədər gözləməməliyəm. Bu çox önəmlidir. Gördüyüm zəngdən sonra geri dönüş edilməlidir. Siz istəmirsinizsə, sizə daimi zəng eləsinlər, bəlkə qarşı insana təcili lazımsınız. Qarşı tərəfdə də hörmət və etik olmalıdır ki, ya mesaj göndərməlidir ki, zəngini gördüm, indi uyğun deyiləm, geri dönüş edəcəm. Və yaxud da mütləq 1 saat, 3 saat ərzində geri dönüş edilməlidir. WhatsApp zəngləri. WhatsAppda 12-13 saniyədən artıq səs mesajı göndərməzlər. Bu, yorur insanı. Bu, bütün protokol qaydalarında belədir. Rəqəmsal net etika kitabı var. Artıq neçə illərdir vardır və bir çox, məsələn, BMT-nin layihələrində, böyük bir dünya bütün beynəlxalq böyük təşkilatlarda bu mütləq şəkildə gözlənilir. Mesaj göndərmişsə 13 saniyədən çoxdursa, dinlənilmir. Hətta Günel xanım, yəni mən bildiyim qədər ilə biz WhatsApp-da tanımadığımız, yəni səmimiyyətimiz olmayan insana belə, yəni çox yaxın münasibətimiz olmayan insana anidən birbaşa olaraq səs göndərməyimiz etik normalara ziddir. Doğrudur. Və çox üzr istəyirəm, bunu da əlavə edim. Saat baxımından, istədiyimiz saatda istədiyimiz insana yazmaq bu da etik sayılmır. Bizim öz dünyamızdır. Biz indi paralel dünyada yaşayırıq. Həm vahid indiki yer kürəsində, bir də təbii ki, sosial şəbəkələr dünyasının vətəndaşıyıq. Orada da eyni cür davranmalıyıq. Hər kəsin qapısına girmədən birbaşa evinə daxil ola bilmərik. Qapı döymək önəmlidir. WhatsApp-da müdür varsa səs yazması yollamazlar. Məsələn, bu rəsmi protokol qaydasıdır. Əgər rəsmi iş WhatsApp qrupunuz varsa iş dünyasında, rəhbər də orada vardırsa, yazılı səs yalnız dostlar, qohum, əqraba, ən yaxınlar bir-birinə göndərirlər. Çox önəmlidirsə, üzr istənilməlidir ki, mən nəyə görə səs yolluyuram və səsinizi yolluyursunuz. Yəni, yazılar, rəhbər olan yerdə ancaq yazılar bir-birinə getməlidir, oxunulmalıdır. Kiçik qaydalardır, amma hər kəsin həyatını, hər kəsin səbrini və əsəblərində özünü qoruyub saxlamaqda kömək edir. Çox sağ olun, Günəy xanım, gəldiyiniz üçün. Mən deyim sizə ki, rəqəmsal etiket qaydalarına danışdıq. Amma hansı mövzulara gəlib çatdıq? Görün ki, doğrudan da bu müasir dediyimiz məqamların hər birində insan psixologiyasına, insan həyatına da böyük bir təsirlər olmuş olur. Siz bunu o qədər mükəmməl bir şəkildə bizə izah etdiniz ki, buna görə sizə bir daha sonra təşəkkür edirəm. Minnətdaram, nə yaxşı ki, varsınız, həmişə də bizim yanımızda olun. Hər zaman da sizdən öyrənirik. Və Günə davamı izləyən əziz tamaşaçılarımız, unutmayın ki, Günə davama... Bizim ev Mebel Şəhərinin sponsorluğu ilə baxırsınız. Hər vaxtınız bir daha xeyirli olsun. Azərbaycan televiziyasının efirində Günə davam deyib həmkarım Nübar Əbilindən qarşınızdayıq. O qədər maraqlı mövzular ətrafında söhbətimiz oldu, amma gəlib çatdıq ən əsas məsələyə. Çünki ilk növbədə sizi də işidə bilərik. Bunun üçün isə 492-16-83 şəhər telefonlarından zəng vura bilərsiniz. Bax, bu saniyədən etibarən artıq zənglərimizi bir balaca sürətini artırın. Çünki bizim mütəxəssisimizə, saç baxımı üzrə mütəxəssisimizə suallarınızı, istənilən suallarınızı ünvanlaya bilərsiniz. Amma çox maraqlı mövzular
mövzu ətrafında da söhbətimiz olacaq. Söhbət Gülşən Musayevadan gedir. Biz sizi studiyaya dəvət edirik və Nübar başlayaq söhbətimizə. Başlayaq. Hoş gəlmişsiniz Gülşən xanım. Hər vaxtınız xeyir olsun. Hər kəsə. İndi elə bir mövsümdür ki, elə bir zaman dilimidir ki, qışdan yaza keçənlər, hətta yaya keçənlər bu üç mövsüm ətrafında ciddi problem yaşayanlar var saçla bağlı və narahat olanlar var. Onları biraz da olsa rahatlada bilərik deyə düşünürəm sizin verəcəyiniz maskalarla. Və Gülşən xanım, sizi eşidirik. Demək ki, öncədən hər kəsi salamlayıram və qeyd eləmək istəyirəm ki, qış fəslində meyvə tərəvəzin bir qədər az dövrü olduğuna görə vitaminlər bədəndə bir az azalır və adətən hər kəs yaz fəslində başlayır vitaminlər qəbul eləməyə və burada da saçlarda da bu təbii ki, bir üzə verir. Saçlar qırılmağa başlayır, cansız olurlar, tökülməyə başlayırlar və quruluq əmələ gəlir. Bunun meyvə ilə nə aidiyyatlığı var? Onu bir balaca açıqlamasını verək. Çünki meyvə tərəvəzlərdə vitaminlər var və bədəndəki olan vitaminlər bu saçlarda qidalanırlar vitamin. Təbii ki, saçlara da vitaminlər, minerallar lazım olur ki. Yəni, mövsümü xarakter daşıyan meyvə tərəvəzlərdən datdıqda. Təbii ki. Dəmir, məsələn, saçda, dəmir bədəndə az olduqda, yəni dəmirin qıtlığı olduqda, selen, sin, bunları yoxluyurlar saçlar töküləndə. Mütləq və əgər analizlərdə bir problemlər yaranırsa, mütləq qəbul edirlər və həmçinin dəmir də qəbul eləmək lazım ki, bədəndə bu normada olsun ki, saçlar tökülməsinlər. Gülşən xanım, ola bilərmi ki, hər hansı bir meyvənin, tərəvəzin aşırı qəbulu saçlarımızı da zədələsin? Ümumi olaraq meyvənin, yəqin ki, vitaminlərin qəbulunda aşırı dərəcədə bu problem ola bilər. Amma meyvələrdən, yəni nə qədər ki... Təbii ki, vitamin olaraq qəbul etsin. Bəli, yisək meyvələri məhz nə qədər yisək, bu ancaq xeyir gətirir. Məndə saç tökülməsi var, gələ bilə çox alma yiyim də, yəqin ki... Belə sitrus meyvələr var ki, bu artıq allergiya verir, onlardan da arsa. Amma almalar, məsəl üçün, dəmri artırırlar bədəndə. Və bugün hazırladığımız və təqdim elədiyimiz maskalar məhz vitaminlərlə boldu və saçları qidalandıracaqlar. Tamaşaçılarımız 492-16-83 şərt telefonlarından zəng vurmağa başlayın. Biz isə bu vaxt ərzində nə qədər ki zənglərimiz yoxdur, maskalarımızda nələrdən istifadə olunacaqsa bu barədə bizə məlumat verin və dərhal başlayaq. Xanımlara təqdim edeyim əsas maska düydən olacaq. Bəli, belə bir maska biz təqdim eləməmişik və qeyd edim ki, məhz düydə B kompleks vitaminlər bol olur. Həmçinin biz öncə sadaladığım dəmir, sink, selen, hansılar ki bədənə lazımdır və məhz saçların uzanmasında böyük rollar oynayır, onlarda məhz lazım olduğu kifayət qədərdir. Gülşən xanım, bunlar sırf zədələnmiş, deyək ki, boyadan zədələnib və yaxud da hər hansı bir istilikdən, prosedurdan zədələnmiş saçlar üçündür, yoxsa ümumiyyətlə cansız görünən saçlarda istifadə edə bilər? Birinci maskamız məhz qidalandırıcıdır, vitaminlə və minerallarla bol olan. İkinci maskamız bir qədər zədəli, qurumuş və məsələn, bəli, kəpəyi olan, bax, belə bir tip saçlar üçün. Deməli, Kəpək indi çox aktuallaşıb, saçlarda mən artıq neçə nəfərdən işitmişəm ki, bu keçid dönəmində saçlarda kəpək yaranır. Bir bu dönəmdə, bir də payız yay dönəmində başlayır. Deməli, mən də əlavə eləmək istəyirəm ki, düyü dediyiz, mən görmüşəm, indi düz istifadə eləməmişəm, görmüşəm ki, düyünü suya qoyurlar və onun suyu ilə saçları yiyorlar. Necə gözəl, eyni o maskanı da bugün biz iki növ düyü burada hazırlayacaq, ağ düyü və qəhvəyi rəngdə düyü. Mən xanımlara çatdırmaq istəyirəm ki, məhz qəhvəyi rəngdə olan düyüdə minerallar və vitaminlər daha bol olur. Ona görə ona üstünlük verməyi çağırıram. Mən bunu bulqura bənzətdim. Elə bildim bulqurdur. Nilay xanım telefon xəttindədir. Biz artıq zənglərimizi qəbul edə-edə, həm də bu maskaları hazırlayacaq, sürətimizi başladıq. Nilay xanım, hər vaxtınız xeyirli olsun. Sualınızı eşidək, buyurun. Hər vaxtınız xeyirli olsun. Saçlarımda saç qıran problemi var. Tez-tez kəstirmək məcburiyyətində qalıram. İki ay bundan qabaq kəstirmişəm saçlarımı, yəni baxımına falan hər şeylə diqqət edirəm, amma yenə saç qıran düşübdür. Bununla bağlı mənə nə məsləhət verə bilərsiniz? Təşəkkürlər, çox maraqlı sualınız var və işidək.
Saç kıranlar adeta niye düşürler? Eğer hanım saçları boyuyorsa artık quruluq olur orada. Yani boyadan kimyevi bir prosedurdur. Ona göre saçlarda quruluq olur. Ve saçları biz tek qulluqla yok kifayetlenmirik. Burada onu saçları daramaq için finlerden istifadə edilir. Bəzən ütülerden istifadə edirlər. Hatta darağların düzgün seçilmemesi de rol oynayabilir. Çünkü saçlar farklı olur. Olur bir qədər yağlı ve yumuşak saçlar. Olur təbiyyətdən quru olan, bir qədər dalga qıvrım saçlar. Bunlar zədələnməyə daha da çox deməli daha da tez zədələnə bilərlər. Ona görə xüsusi yağlar və xüsusi nəmləndirici maskalar, nəmləndirici kremlər mütləq şəkildə istifadə olunmalıdır. Deməli biz bu Nilay xanımın sualının cavabını verdi. Maskaya dərhal başlayaq və görə biz burada nə etməliyik və bunun nə kimi təsiri olur? Çox asan bir maskadır. Yəni iki növ düyüdür və yarı yumrudur. Bəli, qəhvəyi düyüdür və ağ düyüdür. Bu yumru düyü də ola bilər, uzun düyü də ola bilər. Rəngi mütləq qəhvəyi mi olmalıdır? Mən vurğulayıram ki, qəhvəyi düyülərdə məhz vitaminlər və minerallar daha bol olur. Ona görə üstünlük. Güşar xanım, bulqurdan edə bilmərikmi? Burada məhz hal-hazırda düyüdən biz istifadə edirik. Rənginə görə maraqlı gəldi onun o baxımdan sonra. Mən nəyi düşünürəm sizcə? Nəyi? Ki bu qəhvə düyünü yaxşı plov olar. Nəysə başlayaq. Sonra onu istifadə edə bilərik. Əsas necə biz, yəni yarım fincan düyü və bir fincan su tökürük onun üzərinə. Öncədən düyüləri yuyuruq, qurudurum. Və tökürük. Yəni yuyub qurutmaq bu prosesdir. Qurutmaq deyəndə suyunu çəkirik. Bəli. Və belə saxlayırıq. Yarım saat qalmalıdır düyü. Yarım saatdan sonra süzürük düyünü adi süzgəcdən və suyunu bir qədər də saxlamaq olar. Hətta 12 saata yaxın belə bağlayıb saxlasanız daha da gözəl nəticə verəcək. Deməli, necəsiz? Axşam saat 9-da qoyursunuz, səhər saatlarında da götürürsünüz. Bəli. Oldu bu 15 saat. Sonra bəli, düyünü süzürsüz, yeyirsiniz, suyunu da saçınızda düyünü istifadə edə bilərsiniz. Bəli, suyunu olarak da saçlarda, sadəcə saçları şampunla yuyandan sonra düyünün suyunu süzürük, sonra onu saçlarımızı yuyuruq və yuduqdan sonra bir qədər saxlayıb adi suyla da yuya bilərik və bir məsləhət də görə bilərəm ki, həmin o düyü süzünə suyunun içinə rozmarin yağı. Bəli, yağı bax belə qablarda saxlanılır. Bir neçə damcı damcılatsaq, təbii ki, rozmarinin saçlara nə qədər xeyir olmasını biz hamımız bilirik və bu barədə danışmışıq. Özünü. Bəli, dəmləmək də olur da. Dəmləyib onun bəli, suyundan çəkə bilər. Çünki rozmarin bütün hər yerdə var və hər yerdə bütün yerlərdə satılır. Bəli, ətri çox gözəldir və rozmarin özü həmin o dediyimiz kəpəkdən, qaşıntıdan, qızartılardan yəni köməkliyi göstərir onlara qarşı. Maskamız yoxsa? Bu bəli, həmin saçı qidalandırıcı maskadır və ikinci maskamız məhz saç qıranlar, quru saçlar və cansız saçlar üçün olan maskadır. Nilay xanım, yenə də diqqətlə eşidin, çünki saç qıranlardan yenə də biz maskadan danışacağıq. Amma Gülşah xanım, mən rozmarinlə bağlı bir sual vermək istəyirəm ki, rozmarinin özünü təbii bitki olaraq istifadə etmək olar mı? Bəli, belki həyatımızda var. Bəli, dəmriyirik, çox gözəl olar. Bəli, onun quru şəklində də olanı var. Kimlərdəsə əgər həyatda varsa çox gözəl. Onu dəmriyir və suyla saçlarını yuyur. Bu dəfə Neftçalıya gedəndə sənin üçün gətirəcəm. Yo, məndə var, sizə mən gətirim sənin üçün. Nə qədər ürəyin istəyir, çünki biz mən onu yemək bişirəndə belə ət qızardanda belə onu ondan istifadə edəndə çox dadlı olur. Keçək dərhal bu saç qıranlarla bağlı. Bəli, mayonez. Mayonez tərkibi nədir? Yumurtadır, bəli. Xardaldır, zeytun yağıdır. Bəli, saçla və yumurtanın sarısıdır. Ümumiyyətlə, evdə də hazırlamaq olar. Burada hal-hazırda mən hazır mayonez götürmüşəm. Amma onu xüsusi evdə də hazırlaya bilərlər ki, təbii ev mayonez olsun. Və görün, adını çəkdiyim bütün bax, bu məhsullar hamısı saçlara xeyirdir. Çünki bol vitaminlidirlər. Xardal özü biz bilirik, xardaldan bəli. Ayrı maskalar düzətmişik. Saçın tökülməsinə qarşı, bəli, saçın tökülməsinə qarşı xardaldan olub maskalar. Yumurta sarısı da parıltı verir, canlılıq verir biz bilirik. Zeytun yağı nəmləndirici komponentdir və burada da qeyd edeyim ki, hətta əgər çox quru saçdırsa, ayrıca bunun mayonezin içinə bir qaşıq zeytun yağı da əlavə edirik. Bir qaşıq zeytun yağı da əlavə edirik, qarışdırırıq və mikrodalğalı sobaya bir 20 saniyəlik qoyuruq ki, yumşalsın. Ülviyyə xanım telefon xəttindədir. Yumşalsın, yumşaltından sonra nələr olacaqsa eşidəcəyik, amma əsas sualımızdır. Ülviyyə xanım, buyurun.
Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Demək, mənim qızımın 12 yaşı var, saçları tökülür. Nə qədər yola gətirməyə çalışıram ki, gedək həkimə analiz verək, heç cürə razı ola bilmirəm, qorxum getmir. Mən ona profilaktik nə edə bilərəm ki, heç olmasa azalsın, yəni nə ilə qarşısına ala bilərəm. Amma analiz verməyə getmirsə qorxur, onları istəmir. Eyni problemi yaşır. Xəbəri uzaq. Mənim də qızımın 12 yaşı var. Onda da saç tökülməsi var. O da analiz verməkdən qorxur. Bunun səbəbi nə ola bilər? Ümumi olaraq bu 12 yaşda olan qızlar, oğlanların keçid dövrüdür və onlarda hormon dəyişikliyi də ola bilər. Bununla da əlaqəli ola bilər. Bu müvəqqəti faktor olduğu kimi uzun müddətli də ola bilər. Əgər bir ay yarımdan artıqdır ki, saçlar tökülürsə, mütləq şəkildə dəmiri, vitamin D3 və həmçinin sinki yoxlamaq məsləhətdir. Məsumu xarakter daşıya bilərmi bu? Bəli, ona görə vurğuladım. Çünki hal-hazırda bir çox xanımlar, inan o qədər xanımlar müraciət edirlər ki, yaza qışdan çıxdıqdan sonra çox tökülmə çoxalıbdır çox xanımlarda. Yenə qeyd edirəm ki, əgər bir ay yarımdırsa, yenə bu ola bilər fəsillə əlaqədar və mütləq şəkildə xanım öz qızının hansı şampunla saçlarını yumasını nəzərdən keçirməlidir. Çünki o dövrdə hər hansı çox ağırlaşdırıcı şampunlarla yumaq məsləhət deyil. Bəzi olur ki, uşaqlar fikir vermirlər hansı şampunla yumasınlar. Buna çox diqqət yetirsin, xahiş. Hansı qəşəng görsənirsə, onunla da istifadə edin. Bəli, bəzən olur elə. Ümumiyyətlə, Gülşən xanım, şampunların dəyişməsi neçə bir müddətdən olmalıdır? Şampunlar ümumi olaraq, məsələn, istifadə qaydası, əgər şampun saça düşürsə, biz onu istifadə edirik. Amma bəzən saçlar artıq aşırı dərəcə uzun müddət, yəni 6 aydan çox istifadə edirsə, ona örgəncdir, yəni insan saçları örgənir ona və ona görə yaxşı olar ki, ona yaxın olan şampun. Məsəl üçün, var nəmləndirici şampunlar, yüngül natural saçlar üçün. Bax, onu əvəz edir yüngül volumes şampunlar ki, yəni həcm verən şampunlar. Bəli, amma bəzən olur ki, xanımların nazik saçları olur, bərpa edici, uclarında azacıq saç qıran olur və bərpa edici şampunlardan alır. Bu məsləhət deyil. Çünki bərpa edici şampun məhz çox zədəli saçlar üçün nəzərdə tutulub və normal, natural saçlar üçün bu həddindən artıq çox yükləndirəcək saçın. Deməli, 20 saniyədə qalmışdır. Bəli, 20 saniyə sobada saxlayırıq. Mayonezin üzərində qalır. Zeytun yağını əlavə elədik. Bəli, əgər çox qurudursa zeytun yağı, quruluq o qədər yoxdursa, o zaman zeytun yağı istifadə eləmirik. Çox yağlıdırsa, çox dibə yaxın dəriyə vurmuruq uzunluğuna və 20 dəqiqədən sonra saçlara vururuq. 20 saniyədən sonra üzrəm, artıq yumşalacaq və onu çox nəm saçlara çəkirik və saxladıqdan sonra haradasa bir 20 dəqiqə saçları şampunla gözəlcə yuyuruq və mütləq şəkildə balzam vururuq. Deməli, indi bir fərqi deyim də, bu mağazada hazır mayonezlərin ömrü biraz uzun olur. Bəli. Ev şəraitində hazırlananı bir gündən artıq saxlamaq olmaz, dərhal onun tərkibi ayrı-ayrılığında qarışır. Çünki biz də evdə hazırlayırıq özümüz, evi sulu mayonezdən daha çox istifadə edirik. Yəni, hazır mayonezlə ev üsulu hazırlanan mayonez arasında heç bir fərq yoxdur. Fərq var və əgər ev şəraitində hazırlanan maska olsa, çox məsləhətli olar. Çünki əgər biz dükandan aldığımız mayonezdirsə, o zaman onun tərkibinə baxmalıyıq ki, kimyəvi tərkiblər varsa, məsləhət deyir saçlar. Vəfa xanım, hər vaxtınız xeyir olsun. Buyurun, sizə eşidək. Hər vaxtınız xeyir olsun. Mənim sualım olacaqdı Gülşən xanıma. Mənim anamın saçları çox cürdü, lakin ən hissəsi kətələşməyə doğru gedir. Bu nədən ola bilər? Bu kişilərdə daha çox orta hissədə, təpə hissədə görünür, xanımlarda isə buradan başlayır. Əslində, elə hər ikisi üçün söyləyə bilərsiniz, həm bəylər, həm də xanımlar üçün. Tökülmənin bir növü var. Tökülmənin ümumi olaraq növləri çoxdur, amma növlərinin biri də genetik tökülmədir. Və əgər əmsində və yaxud atasında, yaxın qohumlarda kimdəsə olubsa, bəzən bu çox vaxtda düz vurguladınız ki, kişilərdə olur. Bu
ola bilər ki, həmin insanda da olsun, əgər yaxın qohumlarında varsa. Demək, ümumi olaraq genetikanın qarşısını almaq tamamilə mümkün deyil, amma müəyyən müalicələr eləyib, düzgün müalicələr eləyib, düzgün analizləri verib və düzgün müalicə aldıqdan sonra onun müvəqqəti olaraq bir qarşısını alınır və elə bir zaman uzadılır və insanda tökülmə daha gec olur. Yəni, onu mütləq şəkildə. Xüsusi hazır ampulalar olur, yəni tərkibində tökülməyə qarşı olan ampulalar saçın uzanması üçün. Onlardan məsləhət istifadə edilmir. Amma yaxşı olar ki, trikoloq həkimlərə məsləhət edib burada daha köklü məsələni həll eləməkdir. Ay, nə gözəl, maraqlı məlumatlar verirsiniz Gülşah Hanım. Bilirsiniz də, mən sizi şəxsi rəsmi səhifələrinizi də izləyirəm. Mütəmadi olaraq məlumatlarınızın hər birini oxuyuram, baxıram, maraqlanıram. Və xüsusilə də məni maraqlandırır, indi burada saç tökümlərindən danışırsa, bu saç həkimlərinin artıq sayı artmaqda deyil. Son dövrlərdə hamı saç əkdirir. Bunlar nə qədər təsir göstərir orqanizmə, başa? Elnur, saç əkimi ilə bağlı... Xuraman xanım telefon xəttindədir, dərhal sualı var. Buyurun, eşidirik. Alo. Bəli. Salam, xoş gördük yanınızı. Allah var eləsin hamınızı. Buyurun, sualınızı eşidək. Mənim nəvəmin saçı tez-tez yağlanır. O institutda oxuyur, 18 yaşı var, 19-cu yaşdadır. Amma tez-tez yumalı olur. Bir, bu yursa səhər gün yenə yağlanır. Bu yağlanmaya qarşı nə eləmək lazımdır? Bax, onu bilmirəm. Uşaq çox əsəbləşir. Qız da oğlandı. Qızdır. Çox sağ olun, sualınıza görə minnətdarıq və eyni problemi mən də yaşayıram. Buyurun, eşidək. Elnur, ərgən problemi, yeni yetmə problemləri. 17 yaşı olsun, buyurun. Yeni yetmələrdə bəzən bu baş verir, müvəqqəti xarakter daşıya bilər. Bu da yenə qarmonların dəyişikliyinə görə. Bəzən olur, bu genetik olur, adətən yağlılıq, nazik saçlarda, daha kövrək saçlarda olur. Və məsləhət görərdik, əgər ev şəraitində xanım maraqlandırırsa ki, hansı maskalardan... Dəniz duzu ilə, məhz skrab şəklində zeytun yağını, dəniz duzunu götürürük, 2 xorək qaşığı, 1 xorək qaşığı zeytun yağı qarışdırıb və həftədə bir dəfə, yəni skrab şəklində istifadə edirik. Amma yəni hər həftə etmək olmaz. Bunu, məsəl üçün, həftədə bir dəfə, iki. Məsləhət görülür ki, öncə həftədə bir dəfə elə bilər, 2 həftə ərzində. Sonra isə ayda 2 dəfə maksimum, 1 dəfə və 2 dəfə ola bilər. Sahilə xanım telefon xəttindədir. Sahilə xanım, buyurun, sizi eşidirik. Salam. Salam. Mənim oğlumun uşaq vaxtından saçının qabağında xalı var idi. İndi uşağın saçı ağarıbdı. Boz ağı olub belə. Xalın üstündəki saç ağarıbdı. Düzmü başa düşdük? Qabağın təkdə xalı idi. Sonra elə bil uşağın saçı bütün ağarıb. Çox yox, təmiz ağarıb. Aydındır. Eşidək. Bu ocaqlı ağlar sayılır, belə bir hallar olur, bəzən görürük ki, qapqara saçlardır və tam gənc xanımdır, qabaqda bir topa xal kimi ağappaq olur. Yəni, o hissədə artıq melanin yoxdur, yəni bilirik ki, rəng verən saçlara melanindir, artıq o hissədə melanin yoxdur. Xanım deyir ki, yəni ki, getdikcə tez ağlayır, bu da yenə də genetika ilə də ola bilər və düşünürəm ki, yenə də artıq melanini geri qaytarmaq biraz problemli olur. Yəni ki, bu genetik olaraq yəqin ki, yəni, barışsınlar da. Bəli, barışın. Yəni, ağarırsa, ocaqlı ağlardırsa, yəni xanımlar adətən bunu boyuyurlar və qeyd edeyim ki, əslə, əgər hansısa xanımlarda bu var, eşidirsə, ən çətin adi ağları boyamaq deyil, ən çətin ocaqlı ağları boyamaqdır. Yəni, boyanı belə çox çətin götürürlər. Xüsusi ona texnika ilə boyamaq lazımdır. Amma mən düşünürəm ki, ağarmış saçları da sevmək lazımdır. Çox gözəl də görsənir, hal-hazırda o qədər dəblidir. Yeni dünya stilistləri, artıq koloristləri belə bir dəbi yaradıblar ki, adi normada olan saçları belə ağarmış saçlar tərzində göstərirlər. Və bu da artıq dəbəkdir. Kürən kimi görünür və çox gözəl, onu o rəngi almaq üçün illərlə çalışan, yəni saçını o rəngə döndərmək istəyən xanımlar var. Mən nömrələr bilirəm, sadəcə olaraq reklam olar deyə demirəm. O nömrələrdən də istifadə edib o rəngi ala bilərlər. Zülfiyyə xanım, səhv etmirəmsə telefon xəttində olmalıdır. Hər vaxtınız xeyirli olsun, buyurun. Salam, hər vaxtınız xeyir, mən sizin... Bəli, sizin... Mən sizin oldu. Siz bizi buyurun. Mənim sizin hamınızı salamlayıram. Çox sağ olun.
Kızımın 14 yaşı var. Allah korusun. Saçında uzun illerdir böyle davamlı böyle deyim, müalicə aparım ama hiçbir effekt görmürəm. Sebareye deyim, sarı kəpək. Aha. Hansı dermanı, hansı şampunları eləyirəm, heç cürə belə deyim də qutara bilmirəm. Gəlin indi bizim mütəxəssisimizi eşidək, artıq yəqin ki sual bəlli oldu sizə. Bəli, əgər xanım deyir Sibariya adını çəkdi, yəni düşünürəm ki xanım həkimlərə müraciət edib ki artıq bunun adını bilir və yaxud da ki ola bilsin ki qıraqdan bu kəpəyliyin çoxluğu kimsə qıraqdan deyib ki bu Sibariyadır. Yəni dəqiq bilmək lazım, çünki Sibariyanın xüsusi özünün malcəsi var və bu problemi mütləq aradan qaldırmaq lazımdır. Keçəndir mi bu xəstəlik? Bu ümumi olaraq ocağını tapmaq lazımdır. Aha. Bu da elə belə baxmaqla deyil, adi şampunları da. Şampunlar və yaxud yuyucu, bayaq dediyim, öncə dediyim, həmin o yağlığa, kəpəyə qarşı olan dediyimiz skrablar belə müvəqqəti qaldaşırlar. Bəli, müvəqqəti o kəpəyi təmizləyir, müvəqqəti təmiz görsənir. Hı. Amma yenə bir iki gün yuduqdan keçəndən sonra əmələ gəlirlər. Yəni, kök qalıb axı. Bəli, ona görə orada orqanizmdə olan problemləri araşdırmaq lazımdır və mütləq şəkildə bunu məhz həkim trixoloqlara müraciət edib onun müalicəsini aldırmaq üçün qız uşağıdır. Bəli. Kəpək sarı rəngli kəpək. Bəli, hı. Bu artıq göbələyin elə bil bir növüdür. Ona görə mütləq müalicə alınmalıdır ki, gələcəkdə xanım əziyyət çəkməsin. Baxın, bax beləcə sizin də bütün suallarınızın cavabları verildi. Bugün Gülşən Musaviyyə ilə bərabəri və ümumiyyətlə deyim sizə ki, mütəxəssis olaraq bugün buradadır. Bəzən həkim deyə də müraciət edirlər, amma ki, saç baxımı üzrə dəyərli mütəxəssisimiz Gülşən xanım bugün bütün sualların hər birini cavablandırır və maskalar hazırlandı. Bir daha xatırladaq ki, həm sarı rəngli düyü, qəhvərəngli düyü, həm də ağ uzun düyülər yoxdur. Hadi, bunu suya qoyursunuz. Bu 12 saatdan artıq da qalsa daha yaxşı olar. Sonra onun suyu ilə saçları yuyurlar, düzdür? Bəli, bəli. 12 saat qalsa, yəni ki, lap gözəl olar, amma çox saxlamaq da olmaz. Çünki həm də çox isti otaqda da saxlamayaq ki, su yəni halından çıxmasın. Yəni ki, o keyfiyyətini itirməyədir. İndi bir məsləhət verəcəm həm sizə, həm tamaşaçılarımıza. Deməli, bu düyünü suya qoyursunuz, o su yoxdur. Onu ilə otaq bitkilərinizi də sulayın, o da bir gübrə effekti daşıyır. Bax, bu da məndən sizə bir məsləhət olsun. Düyün bu qədər faydası olduğunu bir daha əmin olmuş oldum ki. Amma plovu da datlı olur, bunu da deyim. Hə, biz indi yavaş-yavaş yekunlaşmalıyıq, amma Gülşən xanım, sizə bir daha təşəkkürlər müdürüm. Çox sağ olun, var olun. Xoş oldu. Təşəkkür edirəm. Təşəkkür edirik Gülşən xanım və hər zaman baxımlı, gözəl saçlarla göz oxşamağı arzulayırıq həm xanımlara, həm də bəylərə. Çünki insanın doğrudan da görünüşündə saçdır, qaşdır, bunların hər birinin özünə məxsus yeri və önəmi var. Biz isə sizinlə bugünlük sağollaşacağıq. Çalışdıq ki, bugün də sizə faydalı olaq və faydalı bir formada evinizə qonaq gələk. Ürəyinizdən sevgi, dilinizdən təşəkkür istəyir. Heç bir zaman əksik olmasın. 28 Mart 2024-cü il tarixində görüşünüzə gəldi, qismət olarsa. Sabah yenidən görüşünüzə gələrik. Siz bizi sevin, biz sizi çox sevirik. Əziz tamaşaçılarımız, sağ olun, görüşərik.